Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina habibi kulubina, şefi'i zunubina, Ebil Qasim Muhammed. Salli ala Muhammed. Ve ala alihi tayyibina tahirin el-ma'sumin el-mukarramin. Rabbi şirah li sadri ve yessir li emri ve hlul uqdeten min lisani yefqahu qavli. Qala Allahu Teala fi muhkemi kitabih. Bismillahirrahmanirrahim. Likullin cealna minkum şir'aten ve minhaca. Velev şâ'allahu lece'alekum ummeten vâhide. Velakin liyebluvekum fîmâ âtâkum. Festebiqul hayrat. İlallahi merci'ukum cemi'a. فَيُنَبِّئُكُمْ بِمَا كُنْتُمْ فِيهِ تَخْتَلِفُونَ Əmənnə billah və sadaqallahul aliyyul azim. Esselamu aleyküm və rahmetullah və barakatuhu əziz müminlər. Cümə gününüz mübarək olsun. Allah Teala bugün də etdiyiniz ibadətləri, duaları ali dərəcədə qəbul eyləsin. Söhbətə başlamadan öncə əhəmiyyətli bir məsələni inşallah nəzərinizə çatdırım. Bildiyiniz kimi biz Aprel ayının 4'üdür bugün. 2016 ildə Aprelin 1'indən 2'sine keçən gecə Ermənistan və Qarabağdakı separatçı ermənilər tərəfindən silahlı hücum olmuşdu Azərbaycana və Azərbaycan ordusu, rəşadətli ordumuz bu neçə gün ərzindəki, 3 gün 4 gün ərzindəki müharibə oldu, düşmənə layiqi cavab verdi və çox əhəmiyyətli olan Lələtəpə yüksəkliyini geri qaytarmış oldu ki, nəticədə Cocuq Mərcanlı kəndi o vaxt öz azadlığına tamamilə qovuşa bildi. Həmd olsun Allaha ki, bugün ordumuz bütün ərazimizi tamamilə azad etmişdir. Biz bütöv bir Azərbaycanda, suveren bir Azərbaycanda yaşayırıq. Allah Teala ordumuzu, əskərlərimizi yerin göyün bəlasından həmişə hifz eləyib qorusun inşallah. Allah Teala şəhidlərimizə, xüsusilə də bu günlərdəki Aprel ayının şəhidlərinə, ümumiyyətlə Qarabağ şəhidlərinə, 44 gün ərzində olan şəhidlərə, sonraki dönəmdə antiterror hərəkatında olan şəhidlərimiz Allah Teala rəhmət eyləsin. Şəhidlərimizi şəhidlər sərvəri İmam Hüseyin əleyhissalam və Kərbəla şəhidləri ilə məhşur eyləsin. Allah Teala Quran-ı Kərimdə buyurur: "Likullin cealna minkum şir'aten ve minhaca." Biz sizin hər biriniz üçün bir şəriət və bir yol qoyduq. وَلَوْ شَاءَ اللّٰهُ لَجَعَلَكُمْ ümmətən vahidə. Əgər Allah istəsəydi sizin hamınızı vahid bir ümmət edərdi. وَلَكِنْ لِيَبْلُوَكُمْ فِي مَا آتَاكُمْ. Lakin Allah sizə verdiklərində sizi sınağa çəkmək istəyir. فَاسْتَبِقُوا الْخَيْرَاتِ. Xeyr işlərdə önə keçin, xeyr işlərdə yarışın. İlallahi merci'ukum. Dönüşünüz Allah'adır. Hamınızın dönüşü Allah'adır. Feyunebbi'ukum bima kuntum fihi tehtelifun. Allah sizə ixtilaf etdiyiniz, ixtilafa düşdüyünüz məsələlər barədə qiyamət günü xəbərdar edəcək, xəbər verəcəkdir. İnsan cəmiyyəti sırf maddi bir təzahür deyil. İnsan cəmiyyəti eyni zamanda mənəvi bir təzahürdür. Çünki əslində insan cəmiyyəti insanın daşıdığı əqidənin, ideologiyanın formalaşdırdığı, düzənlədiyi bir cəmiyyətdir. Nə keçmişdə, nə də gələcəkdə elə bir insan cəmiyyəti olmayacaq ki, hər hansı bir əqidəyə, düşüncəyə, ideologiyaya sahib olmasın. İnsanın əqidəsi, insanın daşıdığı ideologiya, insanın düşüncəsi, dünya görüşü bir pəncərədir ki, insan o pəncərədən varlıq aləminə boylanır və ona görə də öz həyat tərzini formalaşdırır. Bu cəhətdən din insanın hərəkətlərini, davranışlarını formalaşdıran ən güclü amildir. Dini etiqad, dini inanc insanın həyat tərzini formalaşdırır. Və insan biyoloji tələblərinə, psixoloji tələblərinə uyğun olaraq eyni zamanda da dini düşüncələrinə,
əqidə düşüncələrinə əsasən həyatını formalaşdırır və bəzən insanın əqidə düşüncələri, insanın etiqadları digər amillərdən daha üstünlük təşkil eləyir. Məhz bu baxımdan da gərək dini amilə, dini düşüncələrə, dini etiqad məsələlərinə böyük əhəmiyyət verilməlidir. Elə böyük əhəmiyyət verilməlidir ki, bu dini inanclar insanların arasında onları biri-birinə qarşı yönəltməsin, insanlar arasında konfliktlərə, qarşı durmalara səbəb olmasın. Bugün təəssüflər olsun ki, dünya bir konfliktin qarşı durma içərisindədir. İnsanların inancları onları biri-birinə qarşı qoyubdur. Xüsusilə də biz bunu din sahəsində müşahidə edirik. İndi biz müsəlman olduğumuz üçün bunu biz müsəlman coğrafiyasında, İslam coğrafiyasında bunu müşahidə edirik ki, İnancılar nəticəsində insanlar bir-birinə qarşı çıxmaqdadılar. İnsanların daşıdıkları inanc onlar arasında konfliktlərə gətirib çıxardıb. Əslində diyaloq olması yerinə insanlar nəyi seçiblər? Konflikti seçiblər. Və bugün biz dini düşüncəni tənzimləməliyik və nə qədər ehtiyacımız var ki, biz dini doğru anlayaq. Bu qarşıdurmalar əslində nəyin nəticəsidir? Bu müsəlman coğrafiyasında baş verən bu istirab, bu konfliktlər, qarşıdurmalar, bunlar hamısı əslində insanların dini səhv anlayışından irəli gəlir və həmçinin insanların din və dindarlığı səhv anladıqlarından istifadə edən bəzi siyasi maraqlar bundan istifadə edirlər və müsəlmanlar arasında bu cür qarşıdurmalar yaradırlar. Yer üzərində onlarla dinlər var. Bunların bəziləri səmavi dinlərdir ki, əsli Allah Teala tərəfindən göndərilmiş dinlərdir. Bəziləri insanlar tərəfindən uydurulmuş dinlərdir. Yüzlərlə məzhəblər var, təriqətlər var ki, bu insanlar öz mənsub olduqları dinin, məzhəbin, təriqətin haqq olduğuna inanırlar, doğru olduğuna inanırlar. Niyə bu qədər dinlər var, niyə bu qədər məzhəblər var? Daha yaxşı olmazdımı ki, vahid bir din olsun və yaxud da məgər Allah Teala bu cür fərqli-fərqli dinlər mi göndəribdir? Əsl həqiqətə baxsaq, Adəm əleyhissalamdan Həzrəti Muhammed sallallahu aleyhi və səlləm bütün bu peyğəmbər, birinci peyğəmbərdən sonuncu peyğəmbərə dək bütün dinlər vahid bir istiqamətə yönəlikdir. Vahid bir mənbədən də Allah Teala tərəfindən gəlib səmavi dinlər və insanları Allahı təslimiyyətə çağırıb. Hətta Quran-ı Kərimdə bu ayə var ha, İnnəd-din indəllah əl-İslam. Allah yanında din İslamdır. Bəzi təfsirçilərin rəyi də budur ki, burada İslamdan təkcə müsəlmanların etiqad bəslədiyi İslam dinindən getmir söhbət. İslam burada öz lüğəti mənasında təslimiyyət anlamındadır. Yəni, həqiqi din Allaha təslimiyyətdən ibarətdir. Bütün dinlər bu mənada İslama çağırış eləyib, yəni Allaha təslimiyyətə çağırış eləyib. Dinlərin kökündə ixtilaf olmayıbdır. Bütün ixtilaflar, bütün təhriflər sonraki dönəmlərdə müəyyən səbəblərdən irəli gəlibdir ki, hansıdır həmin səbəblər? Niyə dinlər təhriflərə məruz qaldı? Bir-birindən bu qədər fərqləndi. Və hətta o dərəcədə fərqləndi ki, dinlər arasında qanlı toqquşmalar baş verdi, qarşıdurmalar baş verdi. Nəinki dinlərdə, vahid bir dində belə biz bunu məzhəblər arasında müşahidə eləyirik. Ki, demək olar ki, bütün dinlərdə əlavə parçalanmalar baş verib, məzhəblərə parçalanıblar. Nədir bunun səbəbləri? Bir neçə səbəb qeyd edə bilərik. Səbəblərdən biri budur. Məqsədli şəkildə bəziləri dinlərə qarşı, haqq dinə qarşı mübarizə aparıb. Həmişə belə olub. Bunlar haqq dini parçalamaq istəyiblər, təhrif etmək istəyiblər. Haqq dinin içərisində təriqətlər formalaşdırıblar, təriqətlər yaradıblar. Baxın, məsələn, səlib yürüşündən sonraki dövrə Britaniya müstəmləkəçilik nazirliyi olub, nazirlik səviyyəsində bunlar bu məsələni tədqiq ediblər, araşdırıblar, şərqə insanlar göndəriblər. Həmin insanlar dini çox yüksək səviyyədə biliblər.
həddən artıq dini bilgilərə sahib olublar. Ərəb dilini yüksək səviyyədə biliblər, fars dilini yüksək səviyyədə biliblər, türk dilini yüksək səviyyədə biliblər. İslam coğrafiyasına yayılıb, İslam coğrafiyasında bu cür təhriflər yaratmağa çalışıblar. Və ya radikal fikirli insanları dəstək olublar, maliyyələşdiriblər, onları ortaya çıxarıblar. Heç uzağa getməyən, məsələn, Vəhhabiliyin yaranma tarixinə baxın, Mr. Henver tərəfindən Muhammed ibn Abdülvahhabın dəstəkləməklə, sonradan maddi dəstək, siyasi dəstək və sonunda İslam coğrafiyasında böyük bir xərçəng xəstəliyi kimi bir məsələ gəldi çıxdı ki, başladılar hamını, bu məzhəb ardıcıları təkfir etməyə, şirklə ittiham etməyə. Ki, bəzi maraqlı dairələr haqq dini həmişə qarşı çıxmaq istəyiblər. O haqq din ki, Allah Teala onu peyğəmbərlər vasitəsilə göndərib, həmin haqq din insanın ağlına, insanın fitrətinə uyğun bir dindir. İkinci səbəb budur ki, haqqa qarşı inatkarlıq. Bəzi insanlarda haqq dinə, haqq məzhəbə, haqq düşüncəyə, haqq təfəkkürə, doğru düşüncəyə qarşı bir inatkarlıq formalaşıbdır. Baxmayaraq ki, həqiqət onlar üçün aşikardır, amma həqiqətə qarşı inatkarlıq eləyirlər, haqqı görməzdən gəlirlər. Necə ki, Quran-ı Kərimdə də Allah-u Teala Müminin surəsi 75-ci ayədə nə buyurur? Və əksəruhum lil-haqqi kərihun. Onların əksəriyyəti haqqı sevməzlər, haqqa nifrət edərlər. Və yaxud da vələkinnə əksərəhum lə yəşkurun. Lakin onların çoxu şükür etməzlər. Çoxlu sayda bu cür ayələr var Quran-ı Kərimdə. Məsələn, Əbu Ləhəb Peyğəmbərə qarşı çıxdı. Məgər Peyğəmbərə qarşı çıxan müşriklər yaradıcının, xaliqin Allah olduğunu bilmirdilər. Quran-ı Kərimdə buyurur: "Və la'in sa'altahum men xalaqas semawati vel ard." Əgər onlardan soruşsanız göyləri, yerləri kim yaradıb? La yaqulunna Allah. Deyəcəklər ki, Allah yaradıb. Amma nə edirdilər? Yer üzərində Allah nümayəndəsini istəmirdilər. Dedilər Allah var, Allah yaradıb. Amma Allah mənim deyir işimə qarışmasın. Mən istədiyim kimi ağalıq eləyim. Çünki haqq din ki, bunların mənfəətinə xələl gətirirdi, bunların mənfəəti ilə ziddiyyət yaradırdı. Ona görə də bunlar haqq dinə qarşı çıxmağa başladılar. Əbu Ləhəb Peyğəmbərin əmisi idi. Peyğəmbərə qarşı çıxan da elə ilk şəxs bu oldu. Ki, Peyğəmbər Quran-ı Kərimdə ayə nazil oldu. Və ənzir əşirətəkəl əqrabin, ən yaxın qohumlarını xəbərdar et. Bütün qohum əqrabasını yığdı və öz Peyğəmbərliyini aşkar etdi. Hətta orada bu söz dedi ki, kim mənim Peyğəmbərliyimi qəbul edərsə, mənə dəstək olarsa, o mənim vəzirimdir, mənim qardaşımdır, mənim vəsimdir və sizin aranızda xəlifənizdir. 3 dəfə bu məclisi təşkil edib, tarix kitablar bu cür qeyd edir, tarix Təbəridə də bu qeyd olunubdur. Hər dəfə də Əbu Ləhəb pozurdu məclisi. Üçüncüsündə yalnız Əmir əl-Mömin Əli ibn Əbi Talib əleyhissalam, 12-13 yaşında birisi, ayağa qalxıb dedi ki, mən ya Rasulallah. Əbu Ləhəb hətta sonradan Əbu Talibə tənə vurub deyirdi ki, oğlun sənin üzərində nədir? Xəlifədir, sənin başçındır, ged oğluna itaət et. Əbu Ləhəb pozdu bunu. Ki, dedi, təbbən ləkə, ölüm olsun sənə, bizi buna görə dəvət eləmişsən. Quran-ı Kərim bu ayələri nazil etdi, Məsəd surəsini. Təbbət yədə Əbi Ləhəbin və təbb. Əbu Ləhəbin əlləri qurusun və qurudu da. Mə əğnə anhu mə kəsəb. Mə əğnə anhu məluhu və mə kəsəb. Onun malı, kəsb etdikləri ona heç bir kömək faydası olmadı. Bu surə nazil olanda, bu surə Quran-ı Kərim möcüzələrindən biridir. Bunu da qeyd edeyim yeri gəlmişkən. Bu surə nazil olandan sonra Əbu Ləhəb 10 ilə qədər demək olar ki, yaşayıbdır. Çünki Əbu Ləhəb Bədr döyüşündə iştirak etməyib, Bədr döyüşündən bir həftə sonra ölübdür. O müddətə kimi Əbu Ləhəb yaşayıb. Əgər Əbu Ləhəb Peyğəmbəri yalancı çıxartmaqdan ötürü də iman gətirsəydi, Peyğəmbəri yalancı çıxarda bilərdi. Çünki Quran aşkarcasına bu surə deyir ki, Əbu Ləhəb cəhənnəmdir, cəhənnəmdə yanacaq. Səyəsilə nərən? O deyir, cəhənnəmə daxil olacaq. Əbu Ləhəb cəhənnəmə daxil. Quran bunu dedi. Bunu deyib 10 ildə hələ Əbu Ləhəb yaşayıb, Peyğəmbəri belə yalancı çıxartmaq üçün yalandan özünə iman gətirmiş kimi göstərib deyə bilərdi ki, bax sən yalan dedin, amma mən indi iman gətirdim. Quran nə qədər əminliklə bu surəni Allah nazil etdi ki, yəni Əbu Ləhəb iman gətirməyəcək. Və yaxud da biz baxırıq, məsələn, haqqa qarşı çıxanlara Əmir əl-Mömin əleyhissalamın dönəmində Təlhə və Zübeyir.
Təlhə və Zübeyir vaxt vardı ki, Həzrət Əmir əl-Mömin Əli əleyhissalamın yanındaydılar. 25 il Əmir əl-Mömin əleyhissalamla birgə olublar. Həzrət Əmir əl-Mömin əleyhissalam 3-cü xəlifənin vəfatından sonra, qətlə yetirilməsindən sonraki xəlifə oldu. Rəsmi olaraq Təlhə və Zübeyir düşündülər ki, Əli bizi indi vali təyin eləyəcək. Birimizi Küfəyə, o birimizi də Bəsriyə. Amma gördülər ki, Əli əleyhissalam bunları təyin etmədi. Çünki Əmir əl-Mömin əleyhissalam mənfəət pərəstləri, dünya pərəstləri, şöhrət pərəstləri deyil, həqiqi imanı olanları vali təyin edirdi şəhərlərə. Hətta Muaviyyə ibn Əbu Süfyanla döyüşü də məhz buydu. İbn Abbas gəlib dedi ki, ya Əmir əl-Mömin, hələlik saxla Muaviyyə qalsın yerində, güc taparsan, güclənərsən, möhkəmlənərsən, sonra onu çıxardarsan. Amma Həzrət buyurur ki, mən bir anda olsun batilin haqqın yerində oturmağına razılıq verə bilmərəm. Təlhə Zübeyir gördü ki, bunlara heç bir pay düşmədi. Gəldilər ki, ya Əmir əl-Möminin, biz ümriyə getmək istəyirik. Həzrət buyurdu, beyətinizi təzəliyin, sonra gedin. Yenidən beyət etdilər, getdilər. Gedəndə Həzrət Əmir əl-Mömin əleyhissalam buyurdu ki, onlar ümrə istəmirlər, fitnə istəyirlər. Getdilər Məkkəyə, fitnə də törətdilər. Məgər bunlar bilmirdi haqq kimdir? Məgər onlar Əli əleyhissalamın doğrudan da haqq bir imam olduğunu bilmirdilər, bilirdilər. Amma Əli əleyhissalamın imaməti bunların mənfəətlərini təmin etmədikdə başladılar inkar etməyə, ona qarşı çıxmağa. Çünki dünyaları əlindən çıxdı. Dünya umurdular, düşünürdülər ki, bir mənfəət əldə eləyəcək, edənmədilər. İnsanların bəziləri də bu cürdür. Həqiqəti bilirlər, amma həqiqət onların mənfəətinə zidd olduqda həqiqəti inkar etməyə çalışırlar. Və yaxud da məsələn Xəvaric. Xəvaric bilirdi ki, Əmir əl-Mömin əleyhissalam haqdır, həqiqətdir. Amma yenə də Əmir əl-Mömin əleyhissalama qarşı çıxdılar. Hətta Əmir əl-Möminin Əli ibn Əbi Talib əleyhissalamı təkfir etdilər, küfürdə ittiham etdilər. Demək ki, məzhəblərin, parçalanmaların yaranma səbəblərindən biri də nədir? İnatkarlıqdır, haqqa qarşı inatkarlıqdır. Digər bir səbəb insanların cəhalətidir, insanların haqqı dərk etmə qabiliyyətinin, istedadının olmamasıdır. Bəziləri dar düşüncəlidir. Cəhalət səbəb olur ki, insanlar arasında parçalanmalar baş verir. Allah Teala Qur'an-ı Kərimdə buyurur: "Və ma yettabi'u akseruhum illa zannan." Onların çoxu gümana tabedir. Onların çoxu zənnə, gümana tabedirlər. "İnne zanna la yughni minel haqqi şey'a." Güman, zənn haqqı heç vaxt əvəzləyə bilməz. Əksəriyyət cəhaləti üzündən haqqa qarşı çıxıbdır. Çünki insan bilmədiyinin düşmənidir, tanımadığının düşmənidir. Əmir əl-Mömin əleyhissalam buyurur ki, "Ən-nas a'da'u ma jahilu." İnsanlar bilmədiklərinin düşmənidirlər, tanımadıqlarının düşmənidirlər. Bunlar heç haqqı tanıya bilmirlər. Haqqı tanıya bilmirsən, sükut etmən gərəkirdi burada. Sükut da etməyib danışırlar. Cahil insanlar danışanda ixtilaflar baş verir, ixtilaflar yaranır. Ona görə də Həzrət Əmir əl-Möminin buyurdu ki, "Ləv səkətəl cahilu lərtəfə'əl ixtilaf." Cahil sükut eləsə ixtilaf aradan qalxacaqdır. Bizim dönəmimizdə də bu cürdür. Görürsən, məsələn, 3 nəfər, 5 nəfər mömin söhbət edirlər bir dini mövzuda, bilmədiyimiz halda susmağımız gərəkir. Bilməyə başlayır hamımız rəy deməyə, söz deməyə, fikir yürütməyə və ixtilaf da baş verir. İxtilaf o vaxt aradan gedəcək ki, cahil sükut eləyə. Ona görə də Allah Teala buyurur ki, "Bəl əksərhum la ya'lamunal haqq fahum mu'ridun." Onların əksəriyyət haqqı bilmir. Ona görə də haqqdan üz çevirirlər. Bu cür ifadələr Qur'an-ı Kərimdə olduqca çoxdur. İnsanların cəhalət ucbatından haqqı və həqiqəti inkar etmələri. Bəziləri bu səbəbdən haqq dini inkar ediblər, haqq məzhəbi inkar ediblər. Bəziləri də digər bir səbəb bilərəkdən bunu eləyiblər, məqsədli şəkildə bunu eləyirlər. Allah Quranda buyurur: "Və inne fariqan minhum la yaktumunal haqqa və hum ya'lamun." Onlardan bir dəstə də haqqı gizlədirlər, amma bilirlər. Bilirlər haqq nədir? Bilə-bilə haqqı da neyinlər gizlədirlər. Təəssüflər olsun ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin vəfatından sonra İslam ümmətində böyük parçalanmalar baş verdi. Həzrət Rasulullah vahid bir ümmət qoyub getdi.
Amma müsəlmanlar Peyğəmbərdən sonra vahid ümməti qoruyub saxlaya bilmədilər. İlk siyasi parçalanma sonradan əqidə məsələlərində ixtilaflara gətirdi, çıxartdı. İdeoloji məsələlərdə ixtilaflara gətirib çıxartdı. Hətta fiqhi məsələlərdə, şəriət məsələlərində, hökmlərində belə gətirib ixtilaflara çıxdı. Böyük ixtilaflar yarandı. Və bugün də biz bu ixtilafların şahidi, fərqliliklərin şahidi. Çünki dini mətnlərin oxunmasında, dini mətnlərin araşdırılmasında, Quran-ı Kərimin və ya hədislərin araşdırılmasında müsəlmanlar fərqli metodlar seçdilər, fərqli yanaşmalar seçdilər və aldıqları nəticələr də bir-birindən fərqləndi. Və bu fərqliliyi biz aşkarcasına artıq İslam əqidə əsaslarında görürük və yaxud da fiqh məsələlərində bu fərqlilikləri görürük. Və bu cür məzhəblər meydana çıxdı. Çoxlu sayda məzhəblər var. Bəziləri tamamilə aradan gedib, bəziləri mövcuddur, varlığını sürdürür və get-gedə də çoxalmaqdadır. Məzhəblər cəmaatlara bölündü, cəmaatlar artıq qollara bölündü. Məsələn, görürsən bir dənə məzhəbdir, o məzhəbdə bir qoldur, bu qoldan bir cəmaatdır, bu cəmaatın içində sonradan ikiyə bölünür, üçə bölünür, parçalana gedir, şaxələnmə bir parçalanma baş verir məzhəblər arasında. Halbuki ibadət etdiyimiz Allah Teala vahiddir, təkdir. Peyğəmbərimiz eyni Peyğəmbərdir. Oxuduğumuz səmavi kitab Quran-ı Kərim həmin Quran-ı Kərimdir. Qibləmiz vahid bir qiblədir. Hamımız eyni qibləyə üst tutub namaz qılırıq. Bütün müsəlmanlar 5 namaz qılırlar. Bütün müsəlmanlar Ramazan ayında oruç tuturlar. Ki bu qədər ortaq cəhətlərimiz var. Ki müsəlmanlar əslində vahid bir həqiqətə inanırlar. Amma bu vahid həqiqəti müxtəlif şəkildə ifadə edirlər. Hər kəs özünə uyğun bir şəkildə ifadə edir. Yəni bizim ortaq cəhətlərimiz daha çoxdur. Fərqli cəhətlər budaqlardadır, kökdə deyil. Kök məsələlərdə, əsas məsələlərdə nə deyim, müsəlmanlar ortaqdılar, müştərəkdilər. Yəni vahid bir həqiqətin fərqli ifadələridir sanki, dil kimi. Məna bütün xalqlarda dəyişmir. Yəni məsələn sənin məna götürək, o məna müxtəlif dillərdə ifadə oluna bilər. Sən də Azərbaycansan, Azərbaycan dilində ifadə edirsən. Biri deyək ki, ərəbdə ərəb dilində ifadə edəcək, biri farslı fars dilində ifadə edəcək, biri ruslu rus dilində ifadə edəcək. Amma həmin məna dəyişilməz olaraq qalacaq. O deyir bir gün bir ərəb, bir türk, bir fars yığışırlar bir yerə. Nə yiyəcək? Biri deyir ki, inəb yiyək. İnəb üzümdür ərəb dilində. Ərəb deyir inəb yiyək. Fars deyir ənqur yiyək. Ənqur da üzümdür fars dilində. Türk deyir üzüm yiyək. Sonra da başlayırlar bir-birindən qırışmağa. Halbuki eyni şey deyirlər, fərqli ifadələrlə deyirlər. Bəzən məzhəblər arasında ixtilaflara baxdıqda görürsən ki, həqiqət eynidir. Sadəcə olaraq həqiqətin, vahid həqiqətin fərqli ifadələri bu cür fərqlilik gətirib çıxardıb ortaya. Amma bütün bu ifadələr əslində vahid bir kökə qayıdır. Həqiqət bütövlükdə bir məzhəbdə cəmləşib, o biriləri tam batildir, məsələ də bu cür deyil. Həqiqət paylaşılıb məzhəblər arasında. Bütün İslam məzhəblərinə baxsaq, onlarda haqq və həqiqət ünsürlərini görəcəyik. Belə deyək ki, başdan ayağa bütün məzhəblər batildir. Bəzən məzhəbçilər öz məzhəblərini, haqq digər məzhəblərini bütövlükdə batil hesab edirlər. Bu doğru yanaşma deyil. Və İslamda məzhəblər var. Biz məzhəbləri inkar edə bilmərik. Bugün məzhəbləri də bir-birinə qarışdıra bilmərik. Ki, gəlin hamısını qarışdıraq bir-birini, yeni bir məzhəb icad eləyək. Bu zaman biz məsələni həll etmiş olmuruq. Sadəcə mövcud ixtilafların içinə yeni bir xəttə atdıq, yeni bir ixtilafda qoyduq. Məzhəbçilik etmək doğru bir şey deyil. Ki, mənim məzhəbim doğrudur, sən səhv yoldasan, sən batil yoldasan. Bu doğru bir şey deyil. Bu yanaşma gətirir müsəlman məzhəbli, İslam məzhəbləri arasında ixtilaflara gətirib çıxardır. Adətən belədir. Adətən hər bir məzhəbin üzvü özünü haqq hesab eləyir. Digər məzhəbləri də batil hesab edir ki, bunlar haqqa sahib deyirlər.
Amma onlar da İslam məzhəbidir və İslama söykənir. İslamı görsən onlarda da tevhid inancı var, qiyamət, məad inancı var, nübüvvət inancı var. Kök məsələlərdə eynidir. Müəyyən detal məsələlərdə görürsən ki, fərqliliklər var. Amma bu fərqliliklər haqq vermir bizə ki, digər məzhəbləri təkfir edək və küfrə nisbət verək. Amma biz reallığa baxanda görürük ki, müsəlman məzhəbləri içərisində eləsi var ki, bütün məzhəbləri təkfir eləyir. Hamını kafir hesab eləyir. Deyir, kim ki, mənim yolumda deyil, filan dediyi kimi deyil, o batıl yoldadır. Onun minhəci batildir, yolu batildir, məzhəbi batildir, nə bilim falandır, falandır, falandır. Bu xəvaricin düşüncəsi idi. Ki, İslamda ilk dəfə bax, bu düşüncəni xəvaric ortaya attı. Onlar özlərinə haqq bildilər, bütün müsəlmanları kafir hesab elədilər ki, hamı tövbə eləyib bizə qoşulmalıdır. Əmir əl-Mömin əleyhissalam onlara toxunmadı, onlarla həmişə elmi söhbət etdi, elmi diskusiyalar etdi. Ta o vaxta qədər ki, bunlar başladılar qılınc əllərinə götürüb qarətlər etməyə, insanlarla qətlə yetirməyə. Ondan sonra Əmir əl-Mömin əleyhissalam onlarla vuruşdu, Nəhrivan döyüşü baş verdi. Bugün də bəzi, məsələn, bugün biz İslam coğrafiyasında görürük ki, öz məzhəbində olmayanları kafir hesab edir və qanını özünə halal hesab edir. Acımasızcasına, mərhəmətsiz, daş ürəkli insanlar yetişir. Onlar gəlirlər körpə demədən, uşaq demədən, qadın demədən, qoca demədən hamını öldürürlər, qətlə yetirirlər. Özü acınacaqlı bir şəkildə qətlə yetirirlər. Bunların hamısının kütləvi informasiya vasitələrinə yetərincə şahidi olmusunuz. Bu böyük bir təhlükədir. Bunun həll yollarını tapılmalıdır. Biz gördük, ixtilafdan danışdıq, səbəblərindən danışdıq və mövcud reallıq budur ki, bugün biz müxtəlif parçalanmışıq və bu parçalanma o həddə gəlib çatıb ki, müsəlmanlar bir-birinin yönünü təkfir etməyə başlayıb. Quran-ı Kərimdə Allah Teala bir ayədə Yahudilər və Xristiyanlar arasında olan bu problemdən bəhs edərək bu cür buyurur. Deyir, وَقَالَتِ الْيَحُدْ لَيْسَتِ النَّسَارَ عَلَى شَيْءٍ Yahudilər dedilər ki, Nəsranilər, yəni Xristiyanlar bir şey deyirlər, haqq yoxdur onlarda, həqiqət deyirlər, batildirlər. وَقَالَتِ النَّسَارَ لَيْسَتِ الْيَحُدُ عَلَى شَيْءٍ Yahudilər deyir ki, yox, Xristiyanlar həqiqət haqq deyirlər, onlar səhv yoldadırlar. Bəqərə surəsi 113-cü ayədədir bu ayə. İnhisarçılar var ki, o məzhəb inhisarçılar, onlar cənnəti də inhisar edirlər. Deyirlər ki, məsələn, bizim məzhəbdə olmayan cənnətə girməyəcək. Hamısı cəhənnəmdə yanacaq. Yalnız cənnətə onlar gedəcək ki, bizim cəmaatdandılar. Batil bir düşüncədir, bu səhv bir düşüncədir. Hamını cəhənnəmli hesab edir, özlərini cənnəti hesab edirlər. Necə ki, məsələn, Quran-ı Kərim qınıyır Yahudilər və Xristiyanlar ki, bu sözü deyirdilər qədimdə və qalu lən yədxuləl cənnəti illə mən kənə hudən əv nəsara. Onlar dedilər, cənnətə yalnız Yahudi və ya Nəsrani olanlar daxil olacaq. Tilkə əmaniyyuhum. Bu onların arzularıdır, bunların elə belə xəyallarıdır. Qul hatu burhanakum in kuntum sadiqin. De, əgər doğru deyirsinizsə dəlillərinizi deyin. Hətta sən haqq məzhəb olsan belə ki, sən haqq məzhəb olsan, bunu iddia eləyənməzsən ki, bütün insanlar cəhənnəmə gedəcək. Və həmin insanların qanunu özü halal bilməlisən, onların dünyalarını cəhənnəmə çevirməlisən, qətlə yetirməlisən, onlara zülm etməlisən, onlara qarşı mərhəmətsiz olma. Bu sənə haqq vermir. Sən haqq olsan belə, insanlarla bu cür davranmamalısan. Əmir əl-Möminin əleyhissalam malikəşləri Misrə göndərir. Misirdə həm müsəlmanlar vardı, həm qeyri-müsəlmanlar vardı. Qibtilər var idi, Xristiyanlar vardı. Nə dedi? Dedi, səni elə bir yerə göndərirəm ki, orada insanlar iki qismə bölünür. Ya sənin din qardaşındır, ya da insanlıqda sənə bənzərdir, yaradılışda sənə bənzərdir. Yəni, müsəlmanla İslam qaydalarına uyğun rəftar edəcəksənsə, qeyri-müsəlmanla insaniyyət qaydalarına rəftar edəcəksən. O da bir insandır. İnsan haqları var, insanın hüququ var. Muaviyə ordusu, Şam ordusu gəlib Bəsrəyə hücum edir, Ənbar şəhər var, Ənbara hücum edir, orada xristiyanlar yaşayırdı. Xristiyan qadınlara Şam ordusunun əskərləri hücum edirlər, qulaqlarından sırqalarını çəkirlər, boyunbağlarını dartıb alırlar. Bu xəbər Həzrəti Əli əleyhissalama çatanda Nəhcül Bəlağda bu xütbə var, cihad xütbəsi. Orada bax bu sözləri deyir, mənə çatan xəbərlərə görə Şamlılar xristiyan qadınlar ki, müsəlmanların zimmətində yaşayırlar.
Onların deyir, qulaqlarına sırğalarını çəkiblər, boyunbağlarını dartıb qopardıblar, onlara zülm eləyiblər. Əgər deyir, qeyrətli birisi bu xəbəri eşidib ölsə qınanılmamalıdır. Qeyrət olan kəs deyir, bunu görsə, bunu eşitsə, elə orada deyir, qəlbi partlayıb ölərsə qınanılmamalıdır. Yəni, haqq vermir kiməsə sən, kimisə cəhənnəmli eləyəsən, kiməsə dünyanı dar eləyəsən. Allah Teala Qur'an-ı Kerimdə buyurur, وَمَا كُنَّ مُعَذِّب۪ينَ حَتَّى نَبْعَثَ رَسُولًا İsra surəsi 15-ci ayə. Biz elçi göndərməmiş heç kəsə əzab vermərik. Allah bir qövmə peyğəmbər göndərməmiş, onun üçün hüccətlər tamamlanmamış, həmin qövmə bəla göndərməz. فَلِلَّهِ الْحُجَّةُ الْبَالِغَةِ Ən böyük hüccət dəlil Allah'a məxsusdur. Dəlil və subut olmadan, əminlik olmadan sən qarşı tərəfi batil hesab edib və onun ölümünə fərman çıxardırsan, onu cəhənnəmlik hesab edirsən. Biz bax belə bir ixtilafın içindəyik. İndi nə etməliyik, necə yaşamalıyıq, bir-birimizlə necə davranmalıyıq? Böyük insanların, alimlərimizin bax tövsiyəsi budur. Alimlərimizin tövsiyəsi budur ki, bir-birimizi qəbul etməliyik. Öz əqidəmizi, öz düşüncəmizi başqalarına məcbur etməməliyik. Zorla sən mənim əqidəmdə olmalısan, mənim düşüncəmdə olmalısan, mənim məzhəbimdə olmalısan, sən mənim məzhəbimdə olmasan demək sən kafirsən, cəhənnəmlisən, bu olmamalıdır, zorla yox. Qarşı tərəfi qəbul etmək lazımdır, onun fikirlərinə ehtiramla yanaşmaq lazımdır. Təayüş deyilir buna, yəni birgə yaşayış. Hörmətlə, izzətlə qarşı tərəfin fikirlərinə, düşüncələrinə hörmət etməklə birgə yaşayışın təminatı. Peyğəmbər belə eləmişdir. Həzrət Rasulullah sallallahu aleyhi və səlləm Mədinəyə gələndə Mədinədə müsəlmanlar yaşayır, bəzi ərəb müşriklər yaşayır, yahudilər yaşayır. Həzrət Rasulullah Mədinə vəsiqəsi, vəsiqətül Mədinə deyilir, Mədinə sənədi tərtib elədi, 40 neçə maddədən ibarətdir. Şəhərdə müsəlmanlar və qeyri-müsəlmanların birgə yaşayışını təmin edən qaydalar. Hər kəsin qanı, malı, canı, irzi, namusu ehtiramlıdır, hörməti qorunmalıdır. Hər kəs qazancının, kəsb etdiyinin qazancının sahibdir. Hər kəsin mülkiyyəti üzərində sərəncam vermə haqqı var. Şəhəri birgə müdafiə edəcəyik. Bir-birimizə qarşı heç vaxt düşmənçilik etməyəcəyik. Bir-birimizin düşməni ilə dostluq etməyəcəyik. Biz indi nə etməliyik? Konflikt içində qalmalıyıq. Toqquşmalara getməliyik, bir-birimizi qırmalıyıq. Ömür boyu həyatımızın sonuna kimi bu məzhəb döyüşünün, müharibəsinin içərisində yaşamalıyıq ki, bir-birimizi qətlə yetirək. Yoxsa bunun bir həll yolu var. Təbii ki, həll yolu var. Birincisi budur ki, bunu bilməliyik ki, bütün insanlar həyatda müştərəkdirlər. Onların yaşam haqqı var. Bu həyatı insana Allah-u Teala bəxş eləyir. Heç kəs belə iddia edə bilməz ki, dünyanın bütün xeyirləri, nemətləri yalnız o məzhəbə məxsusdur, o dinə məxsusdur, o xalqa məxsusdur. Bu əqidə doğru bir əqidə deyil. Bunu etməyə heç kəsin haqqı yoxdur. Allah Quranda buyurur, وَالْأَرْضَ وَضَعَهَا لِلْأَنَامِ Allah yeri insanlar üçün yaradıb. Demir yeri Yahudilər üçün yaradıb, Xristiyanlar üçün yaradıb, Müsəlman üçün yaradıb, ya filan məzhəb üçün yaradıb, filan təriqət üçün, insanlar üçün yaradıb. Bütün insanlar bu yer üzərində yaşam haqqı var. وَلَقَدْ كَرَّمْنَا بَنِي Ədəm digər bir ayədə buyurur, İsra surəsi 70-ci ayədə. Biz Adəm övladını hörmətli etdik, şərəfli etdik. İnsanın bir dəyəri var, bir qiyməti var. Hər bir insanın yaşama haqqı var. Hər bir insanın etiqad, vicdan azadlığı, etiqad azadlığı haqqı var, söz haqqı var. Bunu Quran təsbit eləyib hələ 1400 il bundan öncə. Baxmayaraq ki, deyək ki, o BMT-nin qəbul etdiyi insan haqları layihəsi var. Ondan hələ öncə Quranımızda var, biz müsəlmanların kitabında var. Biz bunu oxuya-oxuya yenə bir-birimizə qarşı vuruşuruq. Nədir? Cəhalətdir bunun səbəbi. Başqa siyasi maraqların alətinə çevrilməkdir bunun səbəbi. Müsəlmanları parçalamaq istəyən siyasi dairələr bizim kimi avam müsəlmanlardan istifadə edib bizi bir-birimizə qarşı qoyur. Həyat və həyatdakı bütün nemətlər, bütün xeyirlər bütün insanlara, bütün bəşəriyyətə aiddir. Onun dini düşüncəsindən, əqidəsindən, etiqadından asılı olmayaraq.
İkinci məsələ bundan ibarətdir ki, biz bir-birimizlə əməkdaşlıq etməliyik, bir-birimizlə birgə yaşayışımızı təmin etməliyik. Quran-ı Kərim bu cür əmr eləyir bizə: "Təavunu aləl birri vət-təqva." Yaxşı işlərdə, salih əməllərdə, təqvada əməkdaşlıq eləyin, birgə olun, əlbir olun. "Və la təavunu aləl ismi vəl-udvan." Günah işlərdə, düşmənçilikdə bir-birinizə qarşı əlbir olmayın. Müsəlmanlar bugün birgə yaşayışı düşünməlidirlər. Fərqli məzhəblərin nümayəndələri ola bilərik. Amma biz insanıq, biz Allahın yaratdıqlarıyıq. Biz müsəlmanıq, bizim ortaq cəhətlərimiz daha çoxdur. Və illərlə Avropa xalqları bir-birinə müharibə eləyir. İllərlə müharibə eləyir. İkinci Dünya müharibəsindən sonra Avropalılar məsələni həll eləyiblər. Məsələni həll ediblər ki, sənin düşüncələrin fərqli ola bilər, siyasi görüşlərin fərqli ola bilər, dini görüşlərin fərqli ola bilər. Amma biz birgə yaşayacağıq, birgə yaşamalıyıq. Bu ərazidə, bu vətəndə, bu torpaqda hamımız əmin-amanlıq içində, sülh içində bir-birimizə hörmət edərək qarşı tərəfin düşüncələrinə, fikirlərinə hörmətlə yanaşaraq birgə yaşayışımızı təmin edəcəyik. Və yaşayırlar da. Amma şərqə bax, xüsusilə də müsəlman şərqinə bax, fərqli bir mənzərə görürsən. Müsəlmanlar birgə yaşamaq istəmirlər, bir-birinə bir yerdə yaşamaq istəmirlər. Niyə? Məzhəb çatışmaları, məzhəbcilik ki, bunun da qeyd etdiyimiz səbəbləri var. Bunlar gətirib çıxardır ki, müsəlmanlar bir-birinə qarşı vuruşmaqdadırlar. İmam Baqir əleyhissalam buyurur ki, "Səlahu şə'nun nas ət-təayüş." İnsanların deyir, islahı, insanların xeyri bilsinədədir. Bir-birinə hörmətlə yaşamaqdadır. Bir-birinə ehtiram etməklə yaşamaqdadır. İslamın ilkin çağları belə olub. Müsəlmanlar həmişə bir-birinə ehtiramla yanaşıblar. Qonşularına ehtiramla yanaşıblar. Müsəlmanlar hətta qeyri-müsəlmanlara ehtiramla yanaşıblar. İslam tarixini açıb oxusaq, onlarla belə misallar çəkə bilərik biz. Üçüncü bir məsələ ki, bunu bilməliyik ki, birgə yaşayışımız elə dinimiz üçün, məzhəbimiz üçün də doğrudur. Ki, hər kəs öz etiqad, öz inancına yaşayacaq və etiqad və inancından irəli gələn əməlləri rahatçılıqla yerinə yetirəcəkdir. Kimsə kiminsə dini inancından irəli gələn əməllərinə qadağa qoymayacaqdır. Və həmçinin bu imkan yaradacaq ki, biz bir-birimizə öz məzhəbimizi, düşüncəmizi, əqidəmizi təqdim edəcəyik. Əgər bir kəs öz məzhəbinin, əqidəsinin, düşüncəsinin haqq olduğuna tam əmindirsə, onu elm yolu ilə, məntiq yolu ilə təqdim edəcək. O qarşı tərəfdə elmlə, məntiqlə təqdim olunan bir şey hörmətlə yanaşacaq. Biri var məntiqin gücü, bir də var gücün məntiqi. İslam həmişə məntiqin gücü ilə yayılıb, bunu bilək. Gücün məntiqi ilə yayılan İslam doğru İslam deyil. Yəni sən fiziki güc, zor tətbiq etməklə insanları müsəlmanlaşdırırsan. La ikraha fid-din. Dində məcburiyyət yoxdur. Yəni bu anlamda ki, din elə bir məsələdir ki, inanc elə bir məsələdir ki, bunu kimisə məcburi, kimisə qəlbinə yerləşdirə bilməzsən. Bir adamı zahirində qorxu, təhdid, bu vasitələrlə zahiri müsəlman eləyə bilərsən, amma içi müsəlman olmayacaq. Din insanın içini düzəltməyə gəlib, təkcə çölünü düzəltməyə gəlməyib. Ki o məzhəbçilər adətən zahirə buna fikir verirlər. İnsanın içini, ruhunu düzəltmək lazımdır. Ki əmin-amanlıq şəraitində insanlar yaşayarsa, biri-birinə öz düşüncələrini, əqidələrini təqdim eləyəcəklər. Allah Quranda necə buyurur? "Qul hatu burhanakum in kuntum sadiqin." Doğru deyirsinizsə dəlillərinizi gətirin. Və yaxud da "Qul hal indakum min ilmin tukhrijuhu lana." De, sizdə bir elm var ki, onu çıxardasınız bizə. Elmlə danışın. İnsan ümumiyyətlə məzhəblər arası söhbət eləyəndə ki, bu məsələni də vurğuluyum ki, məzhəblər arası söhbətə bilgili insanlar bu söhbət etməlidir. Savadlı insanlar bu söhbət etməlidir. Yarımçıq savadı olan biraz müəyyən kitablardan oxuyub belə özünü atır, ortaya başlayır, məzhəbçilik etməyə, məzhəblər arasında müzakirələr aparmağa, bu ixtilafı daha da böyüdəcək. Necə ki, Əmir əl-Möminin buyurdu, cahil sükut eləsə ixtilaf aradan qalxır. Cahillər çıxıb meydana danışanda ixtilafda başlayır çoxalmağa. Çox təəssüfləndirici bir haldır ki, bugün görürsən ki, sosial şəbəkələrdə hamı
o ekranın arkasında dayanıb, qarşısında bu cür dayanıb, çevrilib əjdahaya, əllamiyə. Oradan buradan öyrəndiyi bir kəlmədir, başlayır neyləməyə, danışmağa. Sən öz əqidə təbliğ eləyə bilərsən. Amma bunu başqalarının inancını təhqir etməklə yox. Bəzi məzhəblər var ki, öz məzhəbini istir təqdim eləsin, öz məzhəbini digər məzhəbləri təhqir etməklə tənqid eləyir. Məsələn, başlayır, qəbir ziyarətinə gedənlər müşrikdir. Filan ziyarətə gedənlər müşrikdir. Kərbalaya gedən müşrikdir. Ya Muhammed, ya Ali deyən müşrikdir. Nə bilim, filan müşrik. Bu əqidəsin, səndə bir gözəllik varsa, özü o təqdim elə günən. Sən özü o təqdim elə, yaxşını təqdim elə. İnsanlar ondan sonra baxacaq ki, bu yaxşı budur, valla pis budur. Biz yaxşıya getməliyik də. Yox, məqsəd bu deyil. Məqsəd parçalanma yaratmaqdır. Məqsəd məzhəbçilik yaratmaqdır. Ki, bu qarşıdurmalara gətirib çıxarda bilər. Ki, İslam yaxın şərqdə baş verənlər də elə, bax, bu cür xırda səbəblərdən gəlib meydana çıxmışdır. Sən dini təbliğ edirsənsə hikmətlə, öyüd nəsiyyətlə, Quran-ı Kərim bir udva ilə səbilə rabbikə bil hikməti vəl mauizətil həsənə. İnsanları Rəbbinin yoluna hikmətlə, gözəl muizə ilə, öyüd nəsiyyətlə dəvət et. Və cədilhum billətiyyə əhsən. Onlarla ən gözəl tərzdə mübahisə et. Ən gözəl tərzdə danışqınən. Biz bunu təəssüf getirmişik. Quran-ı Kərimdə bir ayə var. Bu ayə dinlərin müxtəlifliyini qiyamətə qədər davam edəcəyini bildirir demək olar ki, axıra kimi bu din müxtəlifliyi baş verəcək. Allah Quran-ı Kərimdə Həc surəsi 17-ci ayədə buyurur: İnnellezine amenu vellezine hadu vessabiin vennasara velmecus vellezine eşreku. Deyir, innellezine hadu, iman gətirənlər, Yahudi olanlar, Sabilər, Nəsranilər, Məcusilər və o kəslər ki, şirk eləyirlər, yəni müşriklər, müxtəliflikdir də. Bu müxtəliflik barəsində deyir, İnnallaha yafsilu beynəhum yevməl qiyamə. Allah qiyamət günü onların arasında hökm edəcək. Bəzilər istəyir ki, Allahın işini bu dünyada görsün, özü başlasın hökm verməyə. Allah deyir, İnnallaha yafsilu beynəhum yevməl qiyamə. Allah qiyamət günü onların arasında hökm edəcək. İnnallaha ala kulli şeyin şəhid. Allah hər şeyə şahiddir, hər şeyi bilir, hər şeyi müşahidə eləyir. Diyalog, bu gün diyaloqa çağırış olmalıdır. Dinlər arası diyaloqa çağırış olmalıdır. Məzhəblər arası diyaloq olmalıdır. Elm insanları söhbət etməlidirlər. Bilməyən insanlar susmalıdırlar. Quran-ı Kərim görürsən ki, hətta başqa din mənsubları ilə bizim aramızda deyir, ortaq nöqtə nədir? Diyaloqda ən mühüm məsələ budur. Ortaq nöqtəni də onu tapmalıyıq. Hamımız ortaq nöqtəyə gəlməliyik. Müsəlmanların ortaq dəyərləri var. Allaha inanc, təvhid, namaz, peyğəmbər, Quran, qiblə. Yüzlərlə bizim ortaq nöqtələrimiz var, bütün məzhəblər. Bunlar da müştərəkdirlər. Quran-ı Kərim kitab əhli barəsində bu ayəni nazil edir. Qul ya əhləl kitab. De, ey kitab əhli. Təavlu ilə kəlimətin səvain beynənə və beynəkum. Gəlin sizinlə bizim aramızda olan vahid sözə tərəf gedək. Ki ona siz də inanırsınız, biz də inanırıq. Nədir o? Əllə nə'budə illallah. Yalnız Allaha ibadət edək. Və la nuşrikə bihi şeyən. Allaha heç bir şərik qoşmayaq. Və la yəttəxid ba'duna ba'dan ərbabən min dunillah. Bizlərdən kimsə biri-birimizi Allahdan savayı özünə Rəbb seçməsin. Peyğəmbər deyir, çağır onları, bu cür çağır. Fəin təvəlləv. Birdən onlar üst çevirdilər, gəlmədilər ya Rasulallah. Niyə? Niyə ey müsəlmanlar? Fəqulu işhədu bi ənna muslimun. Deyin onlara ki, şahid olun ki, biz müsəlmanlarıq. Biz Allaha təslim olanlardayıq. Biz dəvət etdik, siz gəlmədiniz. Ortaq məxrəc tapmaq lazımdır. Peyğəmbərlərin ümumiyyətlə metodları bu cür olub. Və Həzrət Rasulullah sallallahu aleyhi və səlləm və ondan öncəki bütün peyğəmbərlər ki, dəvət eləyəndə insanları məcburi şəkildə dəvət etməyiblər. Gətirdikləri dini insanlara məcbur yeritməyiblər. Allah Quranda Həzrət Rasulullah'a müraciət edir, xitab edir, buyurur ki, fəzəkkir innəmə əntə müzəkkir. Xatırlat, sən bir xatırladansan. Ləstə aleyhim bi musaytir. Sən onların üzərində hökmran deyilsən. Ki, onları sən zorla, qırmacla imana gətirəsən. Yox, sən xatırlat. Sən deginən, fəzəkkir bil Qur'an mən yaxafu vəid. Qur'anla xatırlat o kəs ki, onlar qiyamətdən qorxurlar.
Allah Resulünün həyat tərzi də bu cürüdür. Tarixdə var, qeyd olunur ki, Peyğəmbər sahabələrindən bəziləri müşrikləri söyürdülər, pis sözlər deyirdilər müşriklərə. Çünki müşriklər bunu eləyirdilər. Müşriklər ki, müsəlmanlara pis sözlər deyirdilər. Müsəlmanlar da cavab olaraq onları söyürdülər. Amma Həzrət Rasulullah nə buyurdu? Rasulullah bu işi qadağa etdi və belə buyurdu. Ləm ub'az ta'anan və la la'anan. Mən tənə vurmaq üçün, lənət etmək üçün göndərilməmişəm. Velakin bu'istu da'iyan və rahmə. Mən dəvət edən və rəhmət üçün göndərilmişəm. Digər bir hədisdə buyurur ki, mömin lənət edən olmaz. Yəni hamını təkfir edəsən, yox, möminin xüsusiyyəti deyil. Əmir əl-Mömin əleyhissalamın həyatında da bu faktlar var. Siffin döyüşüdür. Siffin döyüşündə bu tərəfdə Şam ordusu, bu tərəfdə Əmir əl-Mömin əleyhissalam müsəlmanların ordusu. Onlar oradan pis sözlər deyir, müsəlmanlar da buradan pis sözlər deyir Əmir əl-Mömin əleyhissalamın yanında olanlar. Həzrəti Əmir əl-Mömin əleyhissalam bunları eşidəndə həmin insanlara üst tutub dedi ki, mən istəmərəm ki, siz səbbab olasınız, yəni söyüş söyən olasınız. Söyüş söyməyin. Amma onların əməllərini öz aranızda vəsf edə bilərsiniz ki, onlar bunu etdilər, onu etdilər, vəziyyətlərini bir-birinizə söyləyə bilərsiniz. Bu daha doğru olar. Əgər söyüş yerinədir, Allaha dua edib desəniz ki, ilahi, onlarla bizim aramızda baş verən bu münaqişəni sən özün həll et. Bizim qanımızın axıdılmasını və onların qanının axıdılmasının qarşısını al. Onları zəlalətlərindən doğru yola hidayət et ki, onlar haqqı tanısınlar, öz cəhalətlərindən dönsünlər, düşmənçiliklərindən əl çəksinlər. Belə desəniz daha doğrudur, daha gözəldir. Və İslam budur. Ki biz bugün neynəməliyik? Bir-birimizi diyaloqa çağırmalıyıq. Birgə yaşayışımız sülh, əmin-amanlıq içərisində yaşamalıyıq. Ortaq cəhətlərimizi, müştərək dəyərlərimizi nəzərə alıb birgə yaşayışımızı təmin etməliyik. Allah Teala müsəlmanlara inşallah sülh və əmin-amanlıqda yaşamağı nəsib eləsin inşallah. Allaha and veririk İzzət-i Cəlalına şəhidlərimizi, xüsusilə də aprel ayında olan şəhidlərimizi və Qarabağ şəhidlərini, məqamlarını uca eləsin. Bütün şəhidlərimizi, şəhidlər sərvər İmam Hüseyin əleyhissalam və Kərbala şəhidləri ilə məhşur eləsin. İlahi qazilərimiz var, yaralı xəstə qazilərimiz var ki, onları tezliklə öz sağlıqlarına qovuşdur. İlahi əskər və zabitlərimiz ki, vətənimizi qoruyurlar, onları yerin göyün bəlasından, düşmənin hiləsindən, gülləsindən amın-amanda saxla yine. İlahi çətinlikdə olanlar var, işi tərsə düşənlər var, bağlı qapı arxasında qalanlar var, ilahi tezliklə onlara qurtuluş bəxş eylə. İlahi ruzusu çatmayanlar, maddi sıxıntı içərisində olanlara halal, minnətsiz ruzu qapıları aç. İlahi bütün xəstələrə, xüsusilə nəzərdə olan möminlərin iltimas etdiyi xəstələrə tezliklə şəfa, inayət eylə. İlahi bəşəriyyətin xilaskarı, Həzrət Məhdinin zuhurun tezləşdir. Bizi dünya və axirətdə Peyğəmbər və onun əhl-i beytindən ayrı salma. Axirətdə Peyğəmbər və əhl-i beytin şəfaətindən bizləri binəsib etmə. İbadət və itaatlərimizin qəbul olunması, günahlarımızın əfv edilməsi, dualarımızın müstəcab olması üçün Peyğəmbər və pak əhl-i beytinə salavat zikr edək.